Rəhman müəllim, mən ad gününüzü təbrik edirəm. Çox sağ olun müəllim. 90 yaş. Necə hiss edirsiniz özü bu yaşda? Çox yaşlıyam müəllim. İndi ki belə mənim yaradıcılığıma belə yüksək qiymət verildi. O ümumi ədəbiyyatımıza verilən qiymətdir, sənətimizə. Həmişə də verilibdir, bu davam edir. İndi daha cənab prezident mənim gözümün qabağında böyüyüb təmiz. Demək olar ki, laf belə. Heydər Əliyevlə rəhməti ilə səfərlərə çıxanda o da yanımızda olardı. Balaca 20 yaşında, bu bir cavan oğlan idi. İndi gəlib maşallah 44 günə bütün Azərbaycan torpaqlarını azad elədi. 44 gün bu böyük, çox bir nadir bir şeydir bu tarixdə. Və bir neçə dildəki müsahibə verdi. Mən sizin verilişlərə də qulaq asıramam mən həmişə. Hansı fransız dilində, ingilis dilində, rus dilində, türk dilində, başqa dillərdə hamısı da erməni məhkirini, hamısının arşı tökdü bütün dünya qarşısında. İngilis dilində danışdı özü də. Bu da bir cəbhə idi, bu da bir cəbhə idi. Orada da qalib gəldik, burada da qalib gəldik. Ona görə mən buna sevinirdim. Üstəlik də mənə belə bir siqnal ordeni verdi, əlbəttə mənim üçün. O iki qat xoş oldu, doğrudan deyirəm, sən mi? Molla Pənah Vaqifin məqbərəsinin açılışında siz var idiniz. Artıq biz bilirik ki, bu il orada yenə poeziya günləri olacaq və yəqin ki, Molla Pənah Vaqifin məqbərəsi açılacaq. Və yəqin ki, Nərman Həsənzadə olacaq orada. Mənim arzumdur ki, gedim o vaxt çıxış elədi İsa müəllim. Qar yağırdı bərk, Heydər Əliyev özü söz verirdi cəmaata bir-bir. Özü də şairləşmişdi. Böyük əhval şeylə o görüş keçdi. İndi görürəm ki, bizim Ali Başkomandan gedib orada çıxışında gördüm. 4 sütun qalıb, o qədər yandırıblar onu ha. Və əlbəttə bizim hamımızın arzumuzdur ki, indi gedək. Həmən abidənin önündə Heydər Əliyevin xatirəsini yad eləyək. Və vaqı poeziya gününü keçirək. Mənim də arzumdur ki, gedim orada iştirak edeyim. Ədəbiyyat həmişə müəyyən missiyalar yerinə yetirib. Və biz informasiyanı uzun müddət almışıq şair və yazıçılarımızdan. Düzdür, indi dünya dəyişib, yaşayış modernləşib, müasirləşib, rəqəmsallaşıb. Amma, məsələn, mən şairə baxanda, sizə baxanda birinci elə lələk düşür yadıma. Hara gediriksə, hara qalxırıqsa, o obraz olaraq lələk qalıb. Hətta mənim yadıma gəlir, bir ara o deyirdilər, maşının mühəriki neçə at gücündədir. Mən də fikirləşmişəm ki, məsələn, Nərman Həsənzadənin yaradıcılığı neçə lələk gücündədir? Mən bir şeydən xoşum ya, sayı mənim, siz lələk rəyinizə gəlirsə, siz paklığı görürsünüz. Paklıq. Lələklə nələ qədər. O indi gücündəni siz deməlisiniz. Gəlir, mən yazıram. Onu sizi kimi sərraf adamlar deməlidir ki, görə bu şehir xoşumuza gəlir ya, yox. Əlbəttə, mən çalışıram ki, əlimdən bıraq şey çıxmasın. Ürəyimdən çıxmasın. Mən çalışıram ki, çalışmaqdan əlavə, şehirlərimin demək olar, əksər faizinin tərcümə halı var. Elə belə yazmamış. Ona görə də ağırlıdır mənim o şeylərim. Sizin şeylərinizi sizdən eşitmək və başqasından eşitmək adətən fərqli təəssüratlar yaradır. Məsələn, çox adam tanıyıram ki, onlar Nərman Həsənzadənin şeylərini deyirlər ki, Nərmanın səsi ilə oxuyuruq özümüz üçün. Mən deyişdirmişəm, mənim səsimə şeir də yazmışdı Cığatil, Nərmanın səsi. O səsini o. Gönür o şeirinin... müxtəlif şehirlərin hansı şehri hansı da doxumansa. Mən indi vətən şehrini başqa ruh da oxuyuram. Sevgi şehrini başqa ruh da. Anamı yuxuda görmüşəm bugün. O da başqa bir şehirdir. Onların əhbar görür, şehrin də öz tərcüməyə halı var. Sizin bir poemanız var idi. Gəl gülüm, gəl gülüm. Gəl görüm səni, necə darıxmışam bir qılıq üçün. Sonra evinizə. Sonra evinizə ötürürəm səni, qurbanın olaram yaşlılıq üçün. Nərman poemasındandır bu. Oradan da deyirəm, xətrimə dəyiflər yenə qədası, xətrim bilirsəm, sığal istəyir. Mənim ürəyimdə ilham ağrısı, ilhamsız kəslərdən macar istəyir. Yollar təzələnsin ayaq izindən,
100 günün sevinci bir günde olsun. Bazı adamların kaçım gözünden tek senin gözün üstünde olsun. Böyle devam edelim. Yadımdadır. Bu söhbətimizin siyasi tərəfinə keçid eləmək üçün sizə verdiyim sualdır. Çünki Nəriman Həsənzadənin 90 yaşı epoxadır. Zamanının çox böyük bir fragmentidir və Böyük Vətən müharibəsi başlayanda sizin 10 yaşınız var idi. Bəli. İstəyirəm xatırlayaq sizinlə həmin o zamanları. 1941-ci ili, 42-ci ili dava illərini necə xatırlayırsınız? Amma qısaca, elementlərlə, fragmentlərlə. Belə xatırlayıram ki, onda bizim, mən Poylu qəsəbəsində yaşayırdım Vazanı. Onda bizim Almanlar gətirmiş, Alman əsirləri gəlmişdi Poyluya. Gətirib orada saxlayırdılar. O yadımdadır. Sonra bir Rumun əskəri gedib bizim oradan yol keçir, dəmir yolu da qatar keçir. Qatarın altında düşmüşdü, ayağı kəsilmişdi. O da mənlə yaxın idi o yazıq. Sonra mən ona payama yazdım bir dənə. Payama yazdım. O da Rumun dilində çap oldu payamam sonradan ona yazdığım. O cür xatırlayıram. Sonra hamı başsız qalmışdı elə bir əskər getmişdi cəmaat. Sonra Əli adı bir oğlan əskərlikdən qayıtdı. Sonra da əskərlikdən. Getdi, hərbi komissarlıqda qeyd aldı. Yolda gələndə hələk oldu yazıq maşın qəzasında. Bax, bunlar yadımdadır mənim. Bir də onda 10 yaşımda, 11 yaşımda kimsəsiz bir şey xatırlayıram mən onda. Bax, belə. Bir də Almanlar yadıma gəlir. 42-ci ildə gəlir. Siz qələbəni necə xatırlayırsınız? Qələbəni 45-ci ili. 14 yaşınız var idi. 14 yaşımdadır. Demək, bir anam var idi sayın mənim. Mən yetim atam, mən bir yaşında itirmişəm atam. Anamla iki anam, bir anam bir mən. Kül qırağında iki yetim yaşayırdı. Anam çörə pişirirdi, mən də satırdım, onu dolanırdı. Heç kəsi yox idi, heç kəsi misal. Bax, belə yaşayırdı. Ömrün hansı hissəsi daha sürətdən keçir? Hansı hissəsi daha yavaş keçir? Hansı hissəsi də sadəcə olaraq elə öz minvalı ilə, aramla keçir? Yəni bu cavanlıq, Yaşlılıq, ağıllıq. Deyim sizə, çox gözəl dediniz. Adam elə gəlir ki, o ağır günlər çox gec keçir, keçib qutarmır. Ancaq yaxşı günlər tez keçir. Deyir ki, nə tez keçdi bu? Ay, nə tez oldu? İstəyirsən saxlayasın. Vaxt, dayan. Vaxt dayanmır, vaxt gedir. Sən gələndə yanıma, deyirsən ki, dayıma, vaxt dayana, vaxt dura. O da bizə qoşulub, yanımızda oturur. Sən olsaydın bir də mən, vaxt deyim, dayanardı şübhəsiz. Yəni, vaxt dayansa bir canım, dünyada bir səadət yarım şəkalarından. Vaxt gələni gətirir, vaxt gedəni ötürür. Vaxt dayanmır, vaxt gedir. Onda ayrırsan ki, yenə həmin vəziyyətdəsən. Mənim ehtiyac içində çox olmuşam, Şahin mənim. Bilirəm, bilirəm. Əskəriyə, mənim bir cə anam var idi, institutu qutardım, Gəncədə pedagoji institutu. Gəldim Bakıya ki, anamı da gətirim yanıma. Mənim buradan Kimisə yerin əskəriyə göndərdilər. 23 yaşında ali təhsil almışdım. Məni axşam məktəbinə dərs deməyə göndərdilər. Mən Mansurəyəm, Bakıyam, bax orada. Görünəcə yadımdan çıxıb. Ələhbər Sabir orada dərs deyirdi. Axşam gözləyirəm, tələbələr gəlsin. Bir dördün papağlı kişilər gəldi. Kimsə dedi, bir Nəriman Həsənzadə var, deyir, gəlib bizə dərs deyəcək. Biri dedi, hə. Dedim, bəs sizin, biz Ələfər Sabirin tələbələri olmuşuq. Belə dedim. Dedim, onda mən sizə yox, siz bana dərs deyəcəksiniz. De, Ələfər Sabirdən danışın. Danışdılar Ələfər Sabirdən. Öz şeirlərini deyirdi, evlərinə gedib gəlirmiş, qələm alırmış, dəftər alırmış. Çox maraqlı söhbət elədilər. Və sonra Sabir niyə çıxdı? Sabiri o vaxt çıxardılar ki, 11-ci ildə. Bu, Azərbaycan dilini bilmədiyinə görə çıxardı. Sabiri Azərbaycan dilini bilmədi. Onu oxumuşam özüm ha. Sabiri, çünki Sabir möhkəm dağıdır da satirik şeirlərindən. Qorxublar ki, şeirləri deməz. Sonra mən oradan əskəriyə getdim. Əskərlikdə də ki, anamı itirdim. Varım, yoxum, bir canam vardı. Onda əskərlikdə mən avtomatlı qaçdım. Gətirdim ki, icaza alım vermədilər. Onda komandir dedi, qayıt postuna, posta dururdum onda, birinci posta. Bu 52-də getdim, 53-dən əməldi. Mən avtomatı çəkdim ki, vurum onu ha. Əlini qaldırdı, yox, icazə verirəm. Hani qapıdan çıxanda gördüm, qapıda mən avtomatlı uşaqlar əhatə elədi. Zəng eləyibmiş.
onlara da dedim, avtomatı salmazsanız atarım. Onlar da saldı. Böyle garibe vaziyetteydim de anam itirip, varım yokum bir anam vardı. Avtomatı geldim burada koydum, bir kohumuz vardı orada gittim. Kaydan anamı defneledim, geldim. Gelende beni her bir tribunala verdiler burada. Benim tercümanım çok mürekkepti Sayın Merim, çok kederli. Tribunal ahir ne oldu? Tribunala verdiler, ikinci günüydü. O gün oraya şairler görüşe geldi. Resul Rıza, Nicar Rehbeyli, Nebi Hazri, sonra bir Abram Plavnik, yadımda dondu, bir görüşüydü. Rehbeyli, Nicar Hanım beni Gence'den tanıyırdı. Nerman ne olur sen, asker paltarında. Ahırda dedim ki, beni tribunala ver. Niye diyeyim, anam ölüp kaçmıştı. Resul Rıza ile Nicar Hanım gitti. Abilov var idi, general bizim divizyonun burada Azerbaycan'da, Salyans kazarmada. Beni hayiş ilerler, beni her bir tribunaldan kurtardılar. Sayın Meli, benim kabağıma çok yakışı adamlar çıkıptı. Onların hesabına ben yaşayırım, inanın. Moskova'da Gorki'nin üstüne gönderdiler beni sonra, askeriden sonra okudum orada. Orada Nazım Hikmet çıktı kabağıma. Nazım Hikmet Bahçe'ye gelen de burada bana ev hayiş ilerdi. Bakı Sovetinden bana ev, Münevver Kelantar'ın evini bana verdiler, Kurupski Küçesi'nde, orada yaşadım. Ondan sonra Nazım Hikmet de gelmişti bize, şekil zahsettiler, şeklimiz de var onların. Ondan sonra kabağıma Mircalal çıktı, Mircalal Meryem, Allah rahmet eylesin. Asker Çinli'nde gelmiştim buraya, oradan Şeyruhum'a, orada gördü. Dedi, ne aktarırsan? Yok, iki âli tesirim var idi. Gorkinüsü, bir de pedagojinin. Dedi, ne aktarırsın? Dedim, iş aktarırım, Mücahım Erim. Dedi, iş aktarma, adam aktar. Mücahalar'ın sözü idi. Gel gidelim, beni üniversiteye apardı. Aspiranturya, bak ben o kapıya gitmeyle Mücahalar'ın ben aparma, bak gelip buraya çıkmışım, benim haşlar olmuşum. Orada ben aspiranturya düzelttim. Müdafiyeledim, elimler namizal durdum. Destedim, sonra yarım üstad deyirdim de, gazete, Edebiyat Gazetesi'nde zaten redaktör istemişim, diyeceğim onu. Ondan sonra kabağıma Hasan Aliyev çıktı, akademik Hasan Aliyev. Benim yazışı atıvanda mehkememi kurdu, benim yazışı dostlarım. Payama yazmıştım, kimin sualı var? Ha. Bu payamanı siyasi şeylediler. Çünkü ben kimin derlerine yazmışım, ne vermişim, ne demişim. Onda Hasan Aliyev geldi redaksiyadan zeng eledi ki onda çatıp İmran Bey'im dedim ben ne istiyorsunlar bana? Özellikle payamanı kurtarmamıştım hele bir fəsil geçmişti. Deyir o fəsili ben okumuşam, hoşum gelip benim. Rehber de okuyup deyir dedi. Bak böyle dedi ha. Dedi yok aksakal, telefonda içtim deyir aksakalar aksakalar biz ona ne istiyoruz her şey. Böyle böyle söhbet oldu. Bana o kömeği iletti. Beni o ütüden de kurtardı. Sonra dedim, sonra Mircalal Müellim, sonra Heydər Əliyev kabağıma çıktı. Ben 58. yılda Heydər Əliyev'le görüşmüşüm bir süre. Siz onda dünyada yok idiniz yakin. 58. yılda ben yazışa tutana mehtup apardım Təhlükəsizlik Nazirliğine. Təhlükəsizlik Nazirliği onda Dəniz Qırağındaydı, hükümet bir tarafındaydı. Onda gittim, kabağıma gördüm, uca boyu, kara kaşçımda böyle Heydər Əliyev, onda 38'de cavan böyle çıktı. Gittik, ben apardı otağına, mehtubu okuduk, gördü Nerman o baktı, xayiş eləməsi lazım, gördüm, değişti. Bana çayzat getirdiler. Çok mehriban karşıladı ben, ancak korka gitmiştim de KGB dediler. Gittim, arxivdə işledim. Onda da Naydeli var idi, Naydeli bütün oranın böyüğüydü. O vaxt arxivlerde başkaları istiyordu, başka Ruslar idi, Çuhutlar idi, ne bileyim kimler idi. Ve geldim, bazı şeyleri danıştım Heydər Əliyev'e. Demek bizim o ordu vuruşurdu Ermenilerle o vaxt. 100 yıl bundan evvel de o demokratik devletle, 18. yüzyılda. Oradaki telegramlar vuruflar orada generallar. Telegramın hiçbirinin yüzü yoktu, hamısı götürülüp yokuydu. Ben dedim Heydər Əliyev'e onu. Sonra Nerman 11 mektubunu tattım, 73 sayfa. Nerman Lenin'e çok sert mektupları var idi.
göstermiş olmam sana. Ben Nerman poemasını yazdım. Niye Nerman Ağda poema yazdım mesela ben? Benim atam demir yolcuydu. Demir yoldaşları, hemkarların sədriydi o vaxt, 23. ildə, 22. ildə. Onda Poli Körpüsünü Menşeviklər yandırmışdı. Toprağı, Menşeviklər. Onda Nerman Nermanov gedib oraya, o körpü, Poli Körpüsü. Atam onu müşayiət eləyib. Ben onda olmamışam, ben 32. ildə olmuşam. Adım dolu Vagif. Sonra o, atamdan zaddan sonra mənim adımı dəyişiblər. 6, 7, 8 yaşım var idi, bilmirəm asıdır. Qoyublar Nerman. Payama da vermişəm onu, deyirəm. Məni Vagif deyə çağırsalar da, Nerman qoydular sonra adımı. Sevdim Vagifi də, sevdim səni də, sevdim sevdiyiniz bir ölkəni də. Ancaq Vagif adı da mənim, bir də Nerman adı da mənə uğur gətirdi. O payamanı yazdım. Payamamla çoxlu ixtisar oldu. 1400 misrə ixtisar oldu. Böyük, böyük payamadır. Mən bir 20 şapresi payama yazmışım. Onda Eyvaz Borsalı redaktoruydu. O mübarizə edirdi. Qılman ilçində nəşriyyatın direktoruydu, xat yazısı. Heç eləyəmədilər. Heydər Əvi xəbər tutdu. Dedi, büroda dedi ki, payama necə yazdı, boca çap olsun. Ancaq da ixtisarda diləmişdilər. Onda məndən tələb edirlər ki, Sayın Məlim, Əsərin qəhrəmanı Şamiyan olmalıdır, Nerman yox. İndi bir nəfər var, Allah canını sağ eləsin, o yadındadır. Bəlkə də birinci və axırıncı yazışıyam ki, mənim Nerman payamam Moskvada, Sovetski psatiyyədə, mətbəədə çap olduğu yerdə oradan gətirmişdilər buraya. Əl yazmamı qaytarmışlar Bakıya ki, adın dəyişsin. Mən də dəyişmədim Şamiyanı. Sonra yenə Nerman adına Rusya çap oldu, sonra çap oldu. Heydər Əlinin vaxtında da çapıldı sərim. Sonra onun əsasında bir piyes yazdım. Bütün şərq bilsin. Bəli. Heydər Əlin, Allah rəhmət eləsin, özü gəlmişdi. Bütün o büro üzvləri zədən əsərdə iştirak elədi. Məlik Dadaşovun səsi ilə mən bayaqlar o şeiri dedim ha. Minnətdarım sən. Mən o tamaşaya baxmışam. Məlik Dadaşov baş oldu oyunda. Bəli, bəli, bəli. Onda Mərayim Fərzəlibəy baş... Bəli, bəli, rejissor. Baş rejissor idi. O qoymuşdu əsəri. Əsəri sonra Moskvaya göndərdilər. Deməli, müsabiqə keçirildi. Orada mənim əsərim üstünlük elədi. 600, nədən 10 əsər keçdi, onun biri mənim əsərim idi. Mayakovski Dövlət Teatrında oynandı. Çox yüksək səviyyədə keçdi. Literatur nə qəzetə, Aleksizce var edərək, gücü reisi, ona qədər məqələ yazdılar. Sonra burada mükafata verdilər, bir səs çatmadı. Zatda yazı çatmadı. Mükafatlar Komitəsində. Sonra Pompey'in Qafqaza yürüyüş əsəri qoydum. O da yüksək səviyyədə, yenə bir səs çatmadı. Mənə Baxtiyar müəllim də, sonra Aksin Əlizadə də bəstəkar. Onlar da üzvüydü o komissiyanı. Dedilər səbəbi nə idi. Bax, belə keçdim, gəldim, yaşadım, bu günlərə gəldim, çıxdım. Amma mənim, siz Xruşovun da vaxtını xatırlamalısınız. Artıq siz onda... Sənə qəbə dəli Xruşov yadımdadır. Dəli, az qaldı 3-cü dünya müharibəsi başlasın. Xruşov dəli idi. Onda da Kennedy idi zaten Amerika'da. Bəli, bəli. Kennedy'yi de cemaat sevirdi, o öldürdüler. Bəli, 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 bəli. Xruşov, onda Amerika ayılıb ki, Rusiyanın silahları hamısı Qərib dənizindədir, Kubanın yanında 90 kilometre, mən Kubada olmuşam, 90 kilometre idi oradan Amerika'nın vurmağa. Az qaldı müharibə olsun onda. Sonra əlini yumruğa vurmuşdu millət təşkilatına çıxışında zanna Xruşov. Ayaqqabılarını da döymüşdü. Ayaqqabılarını döymüşdü. İndi Xruşovun dövrünü deyirlər ki, güya... Yumşalma, nəsim deyirlər, nəsim. O tipi, o tipi. Yəni, mən ağrım kəsmir o tipi, zəd olsun. Çox belə mənasız bir adam. Dövlət başçısına oxşamır, deyil mi? Biz Stalini görmüşük. Stalin ki, qələbədə qalib çıxdı. Stalin noksanlarla bərabər onun üçün tərəf idi. Stalin də bizə divan tuturdu. Nerman Nermanov yazır ki, mən Stalinlə Orjanikidzeyə Qafqazda özünüzü qubernator kimi aparırsınız dediyimə görə məndən qisas alırlar. Leninə məktubundadır. Özü Daragoy Vladimir İliç yazmır, yazır DVI. Bax, belə yazır. DVI yəni deyir, məni tutduğum vəzifədən ya azad edin, ya da icazı verin, mən müsəlman şərqi haqqında mən çıxış edin filan yerdə. İndi mənim yaşım şirma olmaq üçün qutarıb
Onu el yazması məndədir Nərmanın. Kifayət qədər müdrik bir vaxt yaşamışsınız. Nərman Həsənzadə olmaq yaxşıdır yoxsa pis? Çətindir qurban sənə, çətindir. Aha. Şöhrətli olmaq çətindir. Mən gedirəm görüşlərə, zətlərə. Olur. Burada qısqançlıq da var bəzi adamlarda. Nərman Həsənzadə olmaq deməli mənim arzum idi ki Nərman Həsənzadə olum. Bax belə bu. İndi də arzum idi ki o paçlıq dövrüm var idi mənim orta məktəbdə, İnistə. Elə yaxşı olan idim ki. Heç kəsə tanımırdı vallaha. Başıma heç kəs. Hələ arzu idi. Gəncədə oxuyanda Sayın müəllim deyirdim, ayalı mən qatar keçirdi Gəncədən. Dedim, görəm bu qatarla mən gedəcəm mi Bakıya? Mən görəcəm mi? Bax, onları da gör. Gəldim, çatdım. Çətindir. İndi məsuliyyət də çətindir. Gərək danışınqa da fikir verəsən, hərəkətinə də özünə bax, hamısını. Siz həm SSR-ni görmüsünüz, SSR-nin formalaşması dövrünü görmüsünüz, həm Sovet Azərbaycanının yaxşı vaxtlarının şahidi olmuşsunuz, Molla Pənah Vaqifin məqbərəsinin qarşısında çıxış eləyərkən Sovet Respublikası idi Azərbaycan və bugün müstəqil Azərbaycandır və siz də İstiqlal Ordenli müstəqil Azərbaycan şairisiniz. Müstəqilliyin üstün cəhəti və müstəqilliyin zəif yerləri nədir sizcə? Müstəqillik odur ki, sən istəyirsən ki, mənim yadımdadır, biz Moskvada oxuyanda, Qorkun üstündə, onda Azərbaycanın bütün neft sterlinləri, nəyimiz var, hamısı oraya gedirdi. Mənim yadımdadır ki, Sayın müəllim, bu pambığı Bakıda, Azərbaycanda əkirdilər. Pambıq parçanı İrəvanda buraxırdılar, fabrika orada tikirdilər. Bir şey verirsiniz mi? Sonra burada Gəncədə mahut istehsal edirdilər. O Bakıda, Azərbaycanda yoxdur, onu gəlib Moskvadan alırdıq. Bax, bu cür hiss edirdi ki, harada Moskvada oxuduğum illərdə mən hiss elədim ki, o Azərbaycan Sovet dövrünə hiss elədim. Ancaq orada şərait də var idi. Elə bir ki, şərait də var idi. Yetişdirirdilər Sovet dövrünü. Müstəqillik əlbəttə bizim nə qədər çətin olsa da, ağır olsa da müstəqillik çox üstündür. Müqayisə ilə olunmayan dərəcədə üstündür. Mən şəxsiyyətim var. Müstəqilləm. Acam, susam, ancaq müstəqilləm. Mən bir şəxsiyyətim var. Bax, onu qoruyuram. Müstəqil dövlətimizin özündə içində balaca bir mərhələ oldu. Məğlubiyyətə uğramış vətəndaş və qələbə qazanmış vətəndaş. O Nərman Həsənzadə ilə bu Nərman Həsənzadəni qarşı-qarşıya gətirəndə bu ortadakı period var, dövr var. Mən o dövrdə yazdığım əsərlərlə mənə qiymət vermək lazımdır. Poemalarımda, piyeslərimdə, şeirlərimdə. Mən onlarda hamısını yazmışım. Hamısını istiqlaliyyət, istiqlal uğrunda mübarizədir mənimki. Mən Fransada olanda, sayımam, 90-cı illərdə tanklar gəldi Bakıya. Mən onda Fransada idim. Mən onda Pierre Blanchet adlı jurnalistə müsahibə aldım, mənə jurnalist. Jurnalda bildim ki, biz Rusiyadan ayrılmalıyıq. İstəmirik. Mənim şeirlərimdə də onun notları güclüdür mənim. Mən orada qaldım, mənim pasportumu uğurladı ermənilər. Qaldığım mehmanxanada. İki şair, bir Markov adlı Rus şair vardı. Bizi yaracılıq hezəmiyyətinə göndərmişlər Fransiyaya. Gəldi bu hadisə ortaya düşdü. Mən onda Sovet səfirliyinə getdim. Sovet səfiri mənə icazə vermədi. Deyir, biz, sən əleyhinə olubsan, çıxış eləyibsən Fransız jurnalında. Məni oranın polis rəisinin zəmanətinlə mənə icazə verdilər. Mən uçdum, gəldim Moskvaya. Moskvada gələndə gördüm pəncərələr qırıqdı bizim nümayəndəliyin. Bir gün məndən əvvəl rəhməti Heydər Əliyev gəlib orada çıxış eləyib bəyanat vermişdi bu məsələ barədə. Onda İlham müəllim də orada olubdu gərək ki, öz yanında olub onu. Mən ondan sonra uçdum Bakıya. Bakıdan birinci gəldim mən qəbristanlığa gəldim. Buraya gördüm Bakı aeroportundan qəbristanlığa can qərənfillər düzülmüşdü. Fikir verirsiniz mi? O vaxtdan qərənfil satılmırdı. Qərənfil tabutun üstə qoyulur. Qərənfillər taleyə döndü qərənfilin bax o illərdən sonra. Bu mənim yadımdadır. Sizdən soruşmaq istəyirəm. 2020-ci ilin 10 noyabr bəyanatı haqqında Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan İlham Əliyevin xalqa müraciəti. Bayaq soruşdum, 2-ci Dünya Müharibəsində qələbə ilə bağlı. Bu, bizə daha bir köynə yaxın qələbədir də. Bax, bunu necə qarşıladınız? Bunu kapitulyasiya dedi Ali Başkomandan ona. Paşinyan da gəlib qol çəkmək istəmirdi. Bəli, bəli, bəli.
Mən bunu elə qarşıladım ki, bu lazım idi. Bu belə, o ki, üç rayonu da bayaq dedi cənab prezident ki, bu Laçını Cəlbəcəri bir daran vermək istəmirdilər onlar bizə. Hamısını aldı, hamısı azad oldu. İlham Əliyev sözünü dedi. Bunu yaxşı qarşıladım mən. Yəqin ki, arzulayardınız ki, o xəbəri sizinlə bərabər Sara xanım da eşidəydi. Sənə qurban, elə yerə dedin ki, əlbəttə. Şahin müəllim, tək qalmaq, qadın itirmək, qadınsız ev yasxanadır. Mənim təzə kitabım çıxıbdır, gözüm o gözlərdə qaldı. Xəlil Rza Ulu Türküydü, mən idim, Frəngiz xanım bizə Sara. Biz dördümüz iki rəfiqə ilə evləndik biz Xəlil ilə. Getdi Moskvaya oxumağa. Əlbəttə, adam öz həyat yoldaşından bölür, sevincini də, qəmini də. Sevinç qəm. Qadın evdə olanda kişi biraz da üzürəhli olur, biraz da qadınsız kişi sınqın olur məni kimi. Qadın ayrıdır, qadın ayrı varlıdır. Daraq səndən çox yaşayır. Ay, sağ olun. Sizin misradır bu. Mən sizə minnətdaram. Nəmo müəllim, ömür gedir ya qalır? Ömür çox gözəl sualdır. Çox maraqlı sualdır. Məncə ömür qalır. Məncə də, məncə də düzdür. Çox yaxşı sual, çox gözəl dediniz. Ömür daha çox qalır. Yaxşı əsərlən ömür qalır. Bəli, bəli. Sizin görün nə qədər fövqəladə və səlahiyyətli nümayəndələriniz var zaman parçaları simasında, yazdığınız kitablar, şiirlər. Mən sizə minnətdaram, bu sualı çox xoşuma gəldi. Ömür qalır, birinci dəfə deyirəm, ömür qalır. Həmişə ömrün getməyinə şikayət eləmişəm. İndi ömür qalır, yaxşı əsər yaz. Mənə Amerikadan Yahudilər orada təşkilatları var, oradan zəng eləyib ki, deyir, bu dünya nərdivandı, deyir, o şehri deyir, özünün dilini eləşdirmək istəyir ki, köçürək burada. Bu dünya nərdivandı. Qalxanda mehribandı, inəndə nə yamandı. Görüşdük pillələrdə, yolun yarısında biz. Sən qalxırdın bu zaman, mən inirdim xəbərsiz. Səni arzularına qaldırdı nərdivan. Məni xatirələr indirirdi bu zaman. Birimiz gün çıxana, birimiz gün batana. Qalxa bilməzdim daha. Nə o güc, nə o qüvvət. Sən də enə bilməzdin. Haqlı haqsız, vermiş də sökmür təbiət. Gərək ya heç bu görüş düşməyidər ya. Ya sən əvvəl gəliydin, nə mən sonra dünyaya. Bu bütün zamanların şeiridir. Bilirsiniz, müxtəlif fobiyalar olur da. Var yüksəlikdən qorxu, var qapalıqdan qorxu. Ömrün 90-cı yaşının, 90-cı ilinin də qorxusu var mı? Mən elə bilirəm, heç şübhəsiz. Adam deyir, mən deyirəm, biraz möhlət istəyirəm ömürdən. Möhlət istəyirəm, kürəyimdə elə mövzularım var, onları yazım. Mən elə bilirəm, bunlar daha yaxşı əsərlər olacaq. Buna görə qalan, nə qoyduq ki, hər gələn gedir. Bir nəfər var, o İbn Sina məktəbinin davamçısıdır burada, o çox gözəl həkimdir. O deyir, yaş İspidir, ya xəstə üçün yaş yoxdur. Burada bəzən həkimə gelirsən, deyir, neçə yaşın var? O hara gelirsən, yaşın nə dəxti var xəstəliyə malic eləməyə? O elə deyir və qutarır da. Çox böyük aləmdir. Nəmə müəllim, ədəbiyyat olmasaydı, nə olardı? Ədəbiyyat olmasaydı, insanlar çox cılız olardı. İnanın, ədəbiyyat insanları yaşadı. Nədən? Nə verir bu ədəbiyyat bizə nə verir? Tutaq ki, mən sizin bayaqca qulaq astım o şeirinizə, Nərdivan şeirinizə. Bu andı da, bu mənim ruhuma toxundu, müəyyən mənada ehtisaza gətirdi. Bunlar hamısı öz yerində. Amma o şeiri mən bilməsəydim, nə dəyişirdik həyatımda? Yəni, bu baxımdan istəyirəm ki, yeni, rəqəmsal insanlara, rəqəmsal vətəndaşlarımıza bu barədə danışaq. Çünki ədəbiyyat sizin özünüzü yadınıza salır. Ədəbiyyat adamın özünü yada sarı ki, mən kiməm, inanın. Oxumaq o demək, yəni oxuduqca özünü tapırsan. İnsan özünü axtarır, özünü tapır. Təkcə tərbiyyə məktəbi deyil o, eyni zamanda. Həyatı izah edir, həyat nədir? Ədəbiyyat budur. Nərmə müəllim, bizim sizinlə söhbətimiz çox maraqlı bir dövrdə baş tutur. Bütün dünya qapanır. Pandemiyadır. Dövlət başçıları bir-birinə artıq ziyarətə getmir. Bütün münasibətlər
demək olar ki, monitor vasitəsilə qurulur. Qohum, qohumun evinə keçir. Bəli, bəli, distant münasibətlər. Bax, yeni dövr üçün şairin missiyası nə ola bilər və nə olmalıdır? Yazçının mövqeyi, vəzifəsi yazmaqdır. Otur və səni yaz. İstir tif yayılsın, bu pandemiyə yayılsın, nə yilsin. Sən, mən bu günlərdə mən bir neçə şiir yazdım, cəhbə ilə telegramlardım. Əskərlər mənə telegram vururdu. O telegramlar burada Azərbaycan qəzisində çap olubdu. Sonra şiirlər yazdım, payama yazdım. Böyük bir payama Azərbaycan qəzisində çap elədi. Onun əsasında gənc tamaşaçılar teatrından Azərbaycan televiziyası layihəyə qurduğundu. Mənim tamaşamı hazırlayırlar. Azərbaycan, Qarabağ Azərbaycandır. Qarabağnaməm ilhamdır. Piyesimin adıdır bu. Bu əsərindir. Yaxında Allah qoysa mən deyəcəm sizə, baxarsınız imkanınız olanda. Böyük payama yazım onu, Azərbaycan qəzisi. Yazı yazmalıdır. Hansı yazısa deyib yazımdan çıxıb xəstəlinə. Deyir, nə yaxşı xəstələndim, deyir, oturum indi yazacaq. Oturub yazmaq üçün vaxtı var. Yazmalıdır ya, harada oldu. Yesenlə sual verirlər, siz nə vaxt şeir yazırsınız? Deyir, həmişə. Gedəndə də, oturanda da, həmişə öz aləmindədir, həmişə axtarışdadır. Bir obraz tapanda uşaq kimi sevinir. Qəribə məxluqdur. O, Ciceronun yaş sözü, bəlkə şairlər bir-birinə qohumdur. Onda qohumluqdan icazə verin, çıxım, soruşum. 2021-ci il Nizami ilidir. Bəli. Bundan qabaq Nəsim ili olmuşdu. Nizami 1141-ci ildə bəli. Dünyaya gəlib. 1209-da da 1209-da. 880 il bundan qabaq Nizaminin yəqin ki, dünyaya gələndə valideynləri, ondan sonra bu yaşayıb, yaradıb, rəhməti gedib. Yəqin ki, heç ağlına da gəlməzdi, bəlkə heç o barədə fikirləşməzdi ki, 2021-ci ildə onun adına il olacaq. Nəriman Həsənzadə ili sizcə nə vaxt olacaq? Bu onu mən deyə, Nəriman deyə bilməz onu. Nərmanın işi yazmaqdır. Özə Nizami dediniz, Nizami, həqiqətən Nizami əcdahadır, dahidir. Sözün haqqı mənasında. Nizami çox böyük sənətkardır. Bax, Homeri deyirik, ta qədim oradan İlyada əsərinə bəri. Bunun 5 xəmsəsi Nizaminin yetirmələr olubdur. 30-a qədər şair Leyli Məcnun əsər yazıb. Nizaminin əsərinə çatmayıbdır. Qəribə. Amma Nizaminin adına ilin verilməsi baş verib Nizami Gəncəvi dünyaya gələndən 880 il sonra. Ay sağ ol. Bəli. Siz o ilin 90 ilini yaşamışsınız. Təxminən gəlin hesablayaq da. Təxminən neçinci əsrə düşür bu? Nəriman Həsənzadə ili. Ay Allah, siz nə böyük, sizin... Mən sizə o əbədiyyəti arzulayıram, Nəriman müəllim. Yazıçılar, şairlər, yaradıcı şəxslərdir. Müəyyən mənada Allah acıq getməsin, yaradanla həmkardılar. Uğurlar arzulayıram sizə. Əstəbqillət, qorxuram. Çox sağ olun.